Şimal-qərb bölgəsində qəhvəyi mərmər böcəyi 400 növ bitkiyə 40-a qədər meyvəyə ciddi zərər vurub. Artıq yaşayış məntəqələrində qəhvəyi mərmər böcəyi yayılıb. Xüsusilə Zaqatala və Balakən rayonlarında daha çox yayılan böcəklər insan sağlamlığına da təhlükəlidir. Qəhvəyi mərmər böcəklərinin sürətlə yayılmasının qarşısını necə almaq olar, ətraflı sujetdən biləcəyik. Qəhvəyi mərmər böcəyi Zaqatala və Balakən rayonlarında qışlamaq üçün isti yer axtardığından yol kənarındakı obyektlərə, açıq ərazidə asılmış paltarlara və evlərə yığışırlar. Bu da real təhlükədir. Çünki böcək insan dərisi ilə təmasda olduqda dəridə qıcıqlanmaya səbəb olur. Gözlə təmasda olduqda isə gözə qalıcı ziyan vurur. Kənddə evlərdə, damdaşda, çöllərdə, paltar palazın içində hər yerdə bu böcək götürüb gidir özünü. Əgər böcəyi öldürmək istəsən, böcəyin mühafizəsi onun iyi buraxmaqdır. Kəskin iyi buraxır. Gündüzlər şeh götürüləndən sonra düşür ağacların üstünə, bütün meyvəni, ağacların hamısını körüyür. Aynə qapı aça bilmirik. Cücülər o qapının arasına elə çox gəlir, öldürür, amma daha da çox alırlar. Onun üstünə elə bir çox gəlir. Günortdan sonra laf çox gəlir elə bir şey. Gün çıxanda daha doğrusu. Öldürürük, tuturluyuruz və salam. Yenə gəlin. Yeni gəlir də, hər səhər gözün gəlir. Balakən Regional Bitki Müalicə Mərkəzinin rəisi Turac Səfərli deyir ki, qəhvəyi mərmər bağacığının Balakən-Zaqatala bölgəsində çoxalmasının səbəbi bu rayonların Gürcüstanla sərhəddə yerləşməsidir. Həmin böcəklər Gürcüstan istiqamətindən gəlir. Mübarizə tədbirlərinə gəlincə... Evlərdə heç bir kimyəvi mübarizə aparmaq mümkün olmadığına görə mümkün qədər orada biokimyəvi və mexaniki mübarizəyə üstünlük veririk. Bağ sahələrində, meyvə bağlarında, fındıq bağlarında, qoz bağlarında İnsan yaşamayan ictimai yerlərdə, mövsümü titkillərdə kimyəvi mübarizə tədbirlərini aparırıq. Qəhvəyi mərmər böcəkləri əsasən fındıq bağlarında olduğu üçün mübarizənin də məhz bu istiqamətdə sərt şəkildə aparılması zəruri hesab edilir. Turac Səfərli deyir ki, məhz belə olan halda ziyanvericilərin yayılmasının qarşısını almaq olar. Hacı Ömər İsayev, Sənan Bəhrəmli, İlkin Mirzəyev, ATV Xəbər, Zaqatala.